Bir neçə gün davam etmiş Azərbaycan turu beynəlxalq velayürüşünün 3-cü mərhələsinin yekunları üzrə mayın 9-da keçirilmiş mətbuat konfransında Cənubi Afrika Respublikasının Qubek komandasından olan qalib Yusuf Regigi yarışın növbəti gününün nəticələrini şərh edib. O turnirin yaxşı təşkilinə görə Azərbaycana minnətdarlığını bildirib. 2012-ci ildə Azərbaycan turunun qalibi olduğunu deyən idmançı indiki yarışın səviyyəsinin xeyli yüksək olduğunu vurğulayıb. Azərbaycan turu yarışmasının lideri Avstraliyalı William Clark da öz növbəsində lider olmasına məmnun qaldığını bildirib. Pərvanə Rəyimova, Tapdıq Abdullayev, Elmin Laçınov, Azərtac.